Hər vaxtınız xeyir olsun mənim əziz dinləyicilərim, tamaşaçılarım, izləyicilərim. Uzun bir ayrılıqdan sonra yenə mən sizinləyim. Bəli, çox bir uzun ayrılıqdan sonra yenə qatıldım sizə, amma qatıldım çünki bir balaca səhhətimdə bir balaca problemim var idi, amma şükür Allaha hər şey düzəldi, artıq sağlamlığım öz yerindədir və efirə qayıtdım. Gördüyünüz kimi yeni bir formatla qayıtdım və intron var. Verilişin elə bil ki, başlanğıcı var. Buna görə mən Samir Mehdiyeva, dostum, kompüter qrafikasını yaxşı bacaran Samir Mehdiyeva var. Ona bir böyük təşəkkürlərimi bildirirəm. Həmçinin o qrafikada ad günləri, şan günləri, hər şeyi yığır, düzəldir, hər şeyi qəşən təqdim edir. Ad günü, hansısa bir toy, məclisləriniz varsa, buyurun Samirə müraciət edə bilərsiniz. Samir Mehdiyev. Telefonlarını yazın, Facebook'da veya Instagram'da Samir'i tapıp yazabilirsiniz. Həmçinin verilişimizin belə deyək, dəstəkçisi var. Facebook'daki Seyahatçi Traveler qrupu var. Seyahatçi Traveler qrupunun dəstəyi ilə bu verilişi başlayırıq. Həmçinin Richmond Hill-dan Toronto'ya kimi necə qayıtmışam, neçə saata qayıtmışam bu barədə məlumat verəcəyim. Rahat eləşin, çayınızı və şirinyatınızı yanınıza qoyun və seyr edin. Deməli belə, mən metro ilə getdim. Metronun birinci xətti sarı xəttdir və birinci xəttin şimal tərəfində gedirsən, şimal tərəfində qalırsan və şimal tərəfin axırıncı Finch stansiyasında düşdüm və Viva şirkətinin avtobusuna minib getdim. Deməli, Toronto'da 3 şirkət var. Biri TTC. TTC-yə qırmızı avtobuslar aiddir və metro aiddir. İkinci GO-dur, GO Train elektriçkalardır və GO Bus-dır. GO Bus-da hava limanına, sonra başqa-başqa belə uzaq Ontario əyalətində, Ontario provinsiyasində yerləşən balaca bir şəhərlərə gedir. Elektriçka kimi, amma elektriçkanın əlbəttə əvəzi olur, dostlar. Və növbəti, bax, belə Viva-dır, göy avtobuslardır, göynən və mavi avtobuslardır. Onlar isə, bax, belə bir balaca bir qətələrə gedirlər. Thornhill, Van, Richmond Hill və s. başqa bir qətələrə, Toronto-ya yaxın bir qətələrə gedirlər. Və axır ki, gəldim, çatdım Richmond Hill-a. Richmond Hill Toronto'dan fərqlənir. Toronto'dan daha təmizdir və yığcamdır. Avropa üslubundadır. Avropa ölkələrin balaca şəhərləri ilə oxşuyur daha doğrusu. Gördüyünüz kimi, şıxforlar və küçələrin yazıları qara rəngdədir. Toronto'da isə sarı rəngdədir. Gəlin əhalisindən başlayaq. Əhalisi 202.022 nəfərdir. Ontario provinsiyasında yerləşir. York bölgəsinin canub mərkəzindəki şəhərdir. Böyük Toronto bölgəsinin bir hissəsidir. York bölgəsinin 3-cü ən sıx bələdiyyəsi və Kanadada 27-ci ən çox əhalisi olan bələdiyyəsidir. Richmond Hill
Thornhill şimalında və Avropanın cənubunda Markham və Van şəhərləri arasında yerləşir. Richmond Hill 1990-cı illərdən bəri əhəmiyyətli bir əhali artımı yaşadı və 1957-ci ildə qəsəbə sayılırdı, 2019-cu ildən isə şəhər oldu. Şəhərdə Kanadanın ən böyük teleskopu olan David Dunlap rəsədxanası teleskopu yerləşir. Richmond Hill 1872-ci ildə iyunun 18-də kənd kimi salınmışdır. 1873-cü ildə qüvvəyə minən nizamnaməsinə əsasən daxil edilmişdir və 1956-cı ilin sentyabrında Ontario Bələdiyyə Şurası onu 1 yanvar 1957-ci ildən etibarən şəhər statusunu təsdiqlədi. İyunun 26-sı 1970-ci ildə isə Richmond Hill şəhəri Markham, Van və Thornhill ilə birləşdirildi. Dünyanın ən uzun küçəsi kimi tanınan Yonge Street də Richmond Hill-dən keçir. ...1971-ci ilə kimi Ontario'nun ən pis magistral hissəsi kimi tanınan yollar var idi, o da Richmond Hill-də idi. Və Richmond Hill bələdiyyəsi 1971-ci ildə 2 zolaqdan 4-ə qədər genişləndirdi, tıxaclardan qurtuldu. Sürətlə büyüyən və inkişaf edən şəhər 1973-cü ildə 5 yeni park saldı. Bundan doymayıb 1974-cü ildə isə daha 2 yeni parklar əlavə etdi. Richmond Hill həmçinin tarixlərini qorumaq üçün Richmond Hill Tarix Cəmiyyəti 1973-cü ildə yaratdı. ...631 nəfərlik auditoriyadan ibarət olan Richmond Hill Performance İncisənət Mərkəzində müxtəlif tamaşalar, konsertlər, komediya və digər şovlar təklif olunur. 2008-ci ildə qurulan Richmond Hill Philharmonic Orkestri Mərkəzi il ərzində müxtəlif konsertlər təşkil edir. Hava şəraiti isə Toronto kimidir, Torontodan bir balaca sərtdir, qışda mənfi 20-25 arası 30, hətta 30-a kimi gəlib çatır, yayda isə müsbət 23-30-35 arası. Bayaq qeyd etdiyim kimi, mən səhətimdə biraz problem var idi. Ona görə, belə deyək, təhkimə gelmişdim. Həmin mənim klinikam Richmond Hill-də yerləşir
Ve oradan çıktıktan sonra geze gittim, gördüm ki Richmond Hill Toronto'dan çok farklanıyordu. Çok temiz ve çok farklanıyordu. Öyle bil ki Avrupa'nın hansı da bir ülkesinde ve hansı da bir şehrindesin. Çok temiz, çok kayda kanunlar, başka bir alemdi belə deyək. Ve ben oranı beğendim, hoşuma geldi. Dedim gel geze çekeyim. İstedim avtobusa minim, sonra dedim yox, gözəl yerlər var, ben onları gezə çəkim. Mənim hiç fikrimdə də deyil idi bu videonu etməyə. Və belə gezə çəkə bu video alındı. Richmond Hill çox xoşuma gəldi, o əsas da ərazilərdir. Orada çox İranlılar yaşayır və çox belə deyək ki, varlı insanlar yaşayır o şəhərdə. Əsas da varlı İranlılar. Mən bəyəndim Richmond Hill'i. Orada yaşamaq və ya yaşamamaq qaldıqda isə xeyir, mən orada yaşamaq. Yaşayaram, amma darıxdırıcı olmasaydı. Yenə deyirəm, darıxdırıcıdır. Qışda da əsas çox darıxdırıcı olduğu üçün bəlkə orada yaşamaram. Belə deyək də 50-50-yə. Gözəl intro və zastavkalarıma görə Samir Mehdiyevə yenə öz təşəkkürlərimi bildirirəm. Siz də həmçinin əgər gözəl bir videoları, gözəl bir kompüter qrafikada ad günlərinizi, şad günlərinizi kompüter video qrafikada etmək istəyirsinizsə, onda buyurun Samirə müraciət edin. Facebook'daki seyahatçi traveler grupuna da üzv olun, buyurun grupa katılın. Səyahət barədə hansı bir suallarınız varsa, sualı verin qrupada, cavablandırın və videolarınızı, şəkillərinizi həmçinin o qrupda paylaşa bilərsiniz. Gəldim, çıxdım artıq ki, gördüyünüz kimi Thornhill şəhərinə. Amma Thornhill şəhəri haqqında növbəti buraxılışda sizə göstərəcəyim. Həmçinin sizə növbəti buraxılışda da söyləyəcəyim ki, Richmond Hill'dan mən Toronto'ya kimi neçə saatə gəlməyəcəkdim. Kanalıma abunə olmağı və videonu bəyənib dostlarınızla sosial şəbəkədə paylaşmağı zəhmət olmasa unutmayın. Bugün isə bu qədər. Növbəti Thornhill buraxılışında görüşünə qədər. Sağ olun, salamat qalın.